Salam hamile. Aske salam ile hamile. Salam ile. Öyle misin? Ya. Bu sefer sizden herhangi bir resept görüşmeyesi yani tüccü evimizde tamir işicedir. Esra geldi. Elime değdi sıfırın. Ağzın batıktı sen de. Ha, evimizde tamir işicedir. Ona göre günün demek olar. Çox saatini elə bu otaqda keçiririk, qonaq otağında. O tərəflər biraz çirklidir. Hər yerə klyonka falan vurdular, girib çıxmaq rahat olmuyor. Bir dənə yemək yiyəndə keçiririk kuxniyə. Şey, o bir günümüzün qalan vaxtı otaqda keçiririk, uşaqlarla oynayırıq, televizora baxırıq, arada bir dalaşırıq, küsürük, ağlaşırıq, barışırıq, dəyişirik. Arada bir peçeni yiyoruz. Ha, yerimize böyle batırıyoruz. Dedim kanalım boş kalmasın. Hiç olmazsa en azından bir şeyler paylaşırım. Az bir şeyler de olsa paylaşmak istedim. Bugün akşam dedesi yok bir şey bakmaya. Bu arada hamamdan tuvaleti herhalde təmini elətdiriyoruz. Bugün akşam dedesi yok bir şey bakmaya. Esra da danışırmın Nintay. Ne danışırsan? Akşamda ustalarımız saat 7-8 arasında gedirlər. Yəqin ki, onlar çıxanda biz də hazırlaşır, çıxarıq hamımız. Gel, biraz da oradan sizə video çəkirəm. Sələm elə də, sələm elə, hamıya sələm, sələm. Ay, mananı, mananı. Askıda bahçıya 2 dəfə getdim. 2 dəfə gedəndən sonra xəstələndi, 3 gün getmir bahçıya. Evimizin vəziyyəti bu haldadır. Hələ buraların hər yeri. Böyle göstereyim, buraların her yeri bağlamışdılar. Kapıdan tutmuş, o bir kapılar, bütün kapıları bağlamışdılar. İçeri toz keçməsin deyə. Tozdan da askeri öskürür, hem de biraz kasılan deyə de öskürür. Hələ ağzını da öyle qutarmıyordu. Her yer dağınıq. Pis vəziyyətdə belə. Her yeri sökürdülər, buralarda olduydu. Yani şıkaflar falan var idi. Burada da hamısı paltar yuyan falan. Bu da tuvalet. Buralarda biz şimdi buramı mən rəhləmişdim bu arada. Düz indi de tercih ettirim diye fikirləşirəm de getmir. Üstündən 3-4 kat kraska sürtmüşəm getmir. Yani ki tünt bir şey sürtərək. Şey görsənməsi bu rəkdə bilər. Boz fasam. Tamamdan çıxan şey şuradan damısı buradadır. Şkaf da buradadır. Ona göre çok karışıqdır buralar. Yəqin ki, mənə başa düşdünüz, niyə video gəlmir, resept videosu gəlmir bu vəziyyətdə, işləyə bilmirəm. Ötən sıfır qapı rənglənməsi videosunda demişdim ki, stolu dəyişəsi yox, stolu elə oldu ki, divanın üstünün dəyişəsi olduq, divanın üstü formasında suların üstünün dəyişəsi olduq. Yəni, burasını işindən qutardıq, qaldı burası, sökülübdü bir dənəsi. Yəni, söhdüyümü də ağartmışam. Ağartma makinesi ilə ağartmışam. Ama bunu vurandan sonra fikirləşdim ki, bu rəngdə olsa daha yaxşı olar, ağ olmasın. İndi bilmem, ağ atdığımı, biraz yenə qaraldım. Özümə işarət edim duran yerdə heç nə. Təmir işləri bir yana, təmir qutarandan sonra bayağı bir iş var. Yəni toza baxalım. Pəncərənin tozu. Ay aman Allah. Bu vəziyyətdə. Çıxdıq biz, gedirik hamamdan tuvaletdən ötüb işlər şey lazımdır onları almağa. Biraz çəkib sözü göstərəsiyəm. Asker orada qalxdı. Asker evi çəkiyor sən, su vurma ora. Çıx, başlı. Estrada bağlayır ödeyik kafama, kızmara minmiştik kakaş. Gözlə bağlama. Gel Asker. Bayaqdan gəzirəm buralarda. Hələ indi yadıma düşür ki, mən video çəkəsiydim. Bu arada xəstələnmişik. Səsimizdən də gördüyünüz kimi. Bu yaraşır hamamımıza. Ama plastikdir sanki. Esra, bundan da böyle şeyler de var. Bu maraqlıdır. Bunu da almaq olar. Bana göstereyim, karadır.
Bana da şey dersler. Ona göre kara şeylere bakarım. Aslında aklımın karanı karıştırmak fişim var biraz. O da sabun kabı var. Plastik istemiyorum aslında da. Şuşa istedim. Öyle, öyle bir çoktu. Seçim yoktu. Ama bakana bir şeydi. Görünüş buna da. Ben de şey şeydi. Malum bir yan varam herhalde. Şimdi seçim yaxşı yaxşı. Ha çeşmişdə çiçəklərdən. Ya doza gələr yəni ki. Mən də oynadı doğumları. İndi də var. Yem seçim bir şey. Sonra siz göstərəsin. Ben seçtim buradan bir şeyler. Hamısını ayrı ayrılıkta seçtim. Böyle bir şey de lazım bundan da. Bir tane almış oldu, bir tane balıkçısından lazım diye. Bu ya da bu. Farklı farklı şeyler aldım. Çünkü dersleri beğenmedim. Öyle diyeyim, pis görsünmez. Burada da böyle şeyler vardı ama karası yastıma çıkmadı. Biraz karalı, ağlı bir şey istedim. Ağlısı var. Aslan bu da. Bu da aslandı. Başka ne var? Qara bir dənə o var, ağlı qara o da aslandır. Başqa nə var? Əskisən nə alsan? Də əslində belə şeylər istəmirəm çünki deşmək lazım olar. Kafeli. Kafeli də deşmək istəmirəm. Aa, pərdə. Hamamdan ötürü pərdə də baxmalıyıq. Onu da boz istəyirəm. Boz rəng yoxdur. Amma da nəsə var. Bu da açıqdır rəngi. Mən tünd boz istəyirəm. Tapa bilərəm tünd boz. Neçiyə də bunların qiymətləri? Cəmaat yoxdur, cəmaat. Sağ, cəmaat, maciyyə cavab verəsdir. Qişək yoxdur. Nədir o? On qaralası yoxdur. Alalım, yalıyamdan alalım. Beş yaşmıyor. Yapışlanır, düşməyəsiz sıra. Bilmiyorum, düşənə bir saat kadar alalım. Başımıza düşəsdik. Əsçədir, maşına at, əsker, əsker nəqliyə qımır asan evə. Mən ev ağaqmağa çalışıram, sən nəqliyə qal yəssin ən yeni. Abi, adı maşına. Maya, adı maya, maya. Yaxşı qoy, baxsın sana, beləsin. Askıya bursun. Askıya qoy, baxsın, bacı sana, beləsin. Askıya, eşitsən. Of, götürdü, getdi. Deməli, bura obi mağazasıdır. Böyük belə. Təmir şeyləri, hər şey var demək olar içində. Belə gördüyünüz kimi hamam, tualet, kabinlər falan filan, xırda quruş, aboy. Yəni evdən ötürü, evin təmirindən ötürü. Nə lazımdırsa hər şey burada var. Mağazanı reklamı da eləmiş aldıq. Demən. Çoxlu-çoxlu işıqlar. Burada da belə hazır hamam, tualetlər. Mən belə bəzəklədim əslində, yerə istəyərdim, mən örtdürmək, köşək görsən adı. Bu adın əslində, kuxniyə eləmək olar, kuxna üçündür. Kuxniyə eləmək olar, geçəncə olar, şey görsən adı, ax. Cimimdən də bəlkə görmüşsünüz. Ax, əsbəzim, evdən yerin yağardım, oturacaqım, axırdım. Burada var. Bu arada böyle bir şeyler var. Ümumlu böyle yok da yani hamamın qırağına pəncərədən eləyirlər. Böyle bir şeyler. Düşünürüm ki çok yani əziyyət tələb eləyən bir şey. Yani tembellikdən demirəm. Həqiqətən ikide bir yani giysin duş alsın. Sıra hızlı leçə falan düşürürük. Hər dəfə təmizləyəsin. Yani tembellikdən eləyəcəm də belə kabinlərin içərisində olabilir. Danışıram maske öz başıma. Danışırdım ama. Vannaların yanına koyurlar. Belə bir şey deyirəm. Çox yani kullanışsız da çox adamdan değiştirmişəm ki. Yani məsləhət bilmirlər. Görsənir ama. Ben görsənir. Belə. Hamla mən özümü görmərəm valla. Açıqlarından zorla. Ha bu nədir? Şeyiz adı var. Samaraklı bir şey. Işığı yanar tepesinden bu ya. Mahnısı var.
onu. Ne düşün ben sonunda? Her yerin xarab eləyək, sonucu yerim. Almıyor şey olsun. Hiç demem yok. Neyse, sonucu etdi. Sındırmıyor. Boşluk kalır yoksa da. Yani bizim tuvalette şey var, şkaf var. Şkaftan ötürü çok istedim, böyle bir şey istedim de şey. Şkaf da bu arada boz renge boruyası yok. Ya da böyle bir şey. Geçek görsünler ama bizim şkaf maalesef böyle açılır. Yani böyle buruf açan da olmuyor. Bilmem, bize hediyemmedim. Ama bunlar bize yaramır yani. Keyifçi. Ciyak çöğük ne tapırıq? Burada kuklu mebelleri de var. Buraya yok, buraya yok. Bize aslında bundan lazımdı. Değişilir installation için. Taxta rəng istəyirəm də, amma bizim kuxna bənöv şey rəngdədir, alt hissələrində bəzi şkaflar. Ona görə fikirləşirəm ki, taxta rəngə yaraşmaz. Amma yaraşa bilər də, bilmirəm. Beynimdə qura bilmirəm. Bu da qəşəkdir aslında, amma çürtdü. Esra süründe sakitte yanı. Deyanın için başımı sulma, oynayayım ah niye Esra. Burada hava bizde soyuydu kutkalarımızdan ne yakin. Şu anda 8 derece isti var yani. 8 derece istediyse eğer. Bayağı bir soyuktu havamız yani. Kapılar falan yani her şey var. Buraya öyle bir yedişi celesen, ciresen. Dizaynerler otururlar. Dediğin ölçülerde falan işliyorlar. Kompüterde gösterirler. Hepsi yok. Pulu ve çık yani. Cire bu... Tamamıyla başlayarak hazırla, hazırlayıp versinler. Ne güzeldi bu kapı. Kapımızı rehlemiş olalım, bize artmış olalım. Bize de kapı lazım da öyle. Kapımız ağırdı hele ki. Biraz çiğ çiğlenenden sonra bu renge elektriz yapıldın. Rehliye bir olsa niye pul verir? Düz değil mi? Bence düz değil. Bu adaşki. Tamam. Gidiyor aşki. Askeri gitti. Vatan. Asker beyahmadı. Jet sen jet. Sen de jet ben özüm tek axtarım. Gidiyor aski. Vatan. Kuku. Diyalog çıktı ortak olarak. Bu arada bunlar ucurlar kabinde. Aha kabinde mi? Yok. Emin olamadım, yok tabii de öyle. Ama orada tabii güller de var, arkadan hatta güller de ötürü. Bahçede var. Bakın ne şey güller. Kaleskan fırlayabilir miyim? Elimde telefonla. Şimdi karşılaşıyorum. Ben de bile şeyden koşunca mesela ne yapsın dolmuşuna koymuş, üstüne güller koymak ama size inanmaz ki sağ olsun. Çileği kalan yerler olar ama göre de. İçeride yani çimeğin 700, çimeğin 200 değmez. Garaşı da burada var ama kızılı. Bunlar olmaz, yer olmaz ya. Artık oradan ötürüdü. Yani işime yaramdı. Bu arada halının tuvaletten ötürü iyi almak istedim. Yürüyordum toprağa. Balık desenli. Meraklı da. Şamlar. Bakın görün. Bunun da ikisi ile mi reçaldı? Ne kadar iyi alasıyım bilmiyorum. Işıklar. Bu ne de? Elektrik kordu bu peşine de öyle. Var mı da bak. Marklı marklı şeyler var. Yemiş şamlı da var. Ne. Esra tarafı, Esra düşüyor, buralarda artmaz deyip. Tuvalete böyle bir şey alın diye düşünmedim de, göstermiyorum hiç. Beğenmedim onu. Ya çok iyi durum. Tabii şükür.
böyle bir şeyler, dünya bir şeyler ama tabii ki iyi gelir azımız burnum iyi hissedik. Ama çok az. Mehmet'le bir yiyeceğinde kuyruğum ben daha sonra da yaparız. Çünkü evde açırlar, aparsan eve bir şey okuru yiyirler. Bir de açırlar, bir şey bir de açmıyorlar. Bu da geçerdi. Ben geçen gün geldim, biraz yakınlaştım. Geldik, girdik bak tarafa. Yani giren şimdi bir serinlik kurur, bir güzellik gözlerimiz görür. Bekle. Kuşların sesi. Bu arada her gün ölür. Çok tersiz. Ben bundan isteyeceğim eve almak. Monster. Günhan sevma sözleri. Şişe getiresi yemden sağa. İyi yarım oldu. Buradan da Pınar'a salam olsun. Şişe kişi şeyler var. Dikecek kubuları. Ulan sünür. Aa iyileri taptım mı? Axtaran tapacağı yapın ha gözüm aradı dedim. Diye bak. Ben bir şeyler alıp yine ben seçim. Bir şey. Burada da böyle ne deyirler? Səbətlər. Səbətlər var. Səbət istəyirdim amma qoymaqdan ötürü. Onda bilmem biləsi xoşuma gəlmədi. Bu rəngi istəyirdim də üstündə ağlar olmasa yaxşı olardı. Baxalım da tərəfləri bax. Biraz görək var. Kişik bu arada dipçek kablolar var. Deməli sizə buraların son vəziyyətini də göstərmək istəyirəm. Aldıqlarımdan biri bu idi. Pünhan seçdi bunu daha doğrusu. Mən seçmədim. Seçə bilmədim daha doğrusu. Belə sabun qabı aldıq. Bu şəkildə yumuru. Bir də bu plastiki götürəsi olduq. Çünki Şuşadan olanı tapa bilmədim. Ürəyi istəyən kimi ağ qara. Qaralar var idi. Burası qızıl idi və yaxud əksinə ağ idi. Burası qızıl idi. Qızılı da olmamasını istədim. Buralar belə qara olduğuna görə aksesuarlar o aksesuarda o birisi də qara olduğuna görə istədim. Bu da bunlarla dəst olsun. Cüzgünü də dəyişdik əslində. Cüzgünü bilmirəm niyə dəyişmişik. Yəni mən Pünhana deməmişdim cüzgü dəyişək deyə də. Təhlil elədi, geri çevirmək də heç içimdən gəlmədi. Amma qəşəng oldu, buna çox bəyəndim. İşıq da var, sensoru düzdür. İşığa çox ehtiyac olmur. Üstdə işıqlar olduğuna görə bayağı bir işıqlıdır. Şıqıflarımızı falan da belə yerləşdirdik buralara. Tabiyanımızı falan filan. Bura qalxdı pərdəni asmaq. Pərdə almamışıq, asamaya almışıq. Pərdə istədiyim boz rəngi tapa bilmədim. Boz dediyim də belə bir rəngi istəyirəm. O rəngi tapa bilmədik deyə hələ ki almamışıq. Tapandan sonra alıb buradan belə pərdə ansası yox. Duş alanda bu tərəflər yerlər falan soğumasın deyə. Esra gəldi. Səbət də tapmadım. Səbət tapmadığıma görə hələ ki bunu qoymuşum. Parçadan düzdür, amma səbətini axtarasıyam. Qəşəngi xoşuma gələn olanda alasıyam paltarları qoymaqdan ötürü. Sonra burada biraz işlər qalxdı. Bura çınar hissəsini falan qoymaq eləmək lazımdır. Tuvaletdə bu şəkildə aldığım iyiləri də yerləşdirmişəm bu arada. Burada qaralmışım aksesuarı. O hissəni boz rəngə boyadıq, amma altından biz yaxından göstərim, görsənlər yerimini çəkdiyim şəkillər falan. Bir iki qatda sürtəsi yox, ona görə hələ ki klemkaları falan açmamışıq ki, onları da sürtə qutaraq hər yer batmasın. İşıqda belə bir şey almışıq. O işığın bəzəkləri də ora düşür, biraz belə bəzəkli görüntü verir. Belə yəni, hələ ki oranın rəngləsi yox. Bizim qutda bu qutdan söhbət edirdi. Hələ ki rəngləmişəm, tapa bilmədik deyə onu da almadıq. Görək qabağımızda daha qişək bir şeylər çıxsa alıb dəyişdirəsi yox. Hələ ki, bu rəhdə qalsın. İşlərimiz biraz çox qalıqdır görüləsi. Qapıları rəhləmək var, hələ yaşmaqları taxmaq var. Yaxud yaşmaq deyirlər, nə deyirlər, bilmirəm düzü. Onları taxmaq falan var, bayağı bir işimiz var. Deməli, alış-veriş keçin axşam getmişdik. Keçin axşam gələndən sonra, evə gələndən sonra biraz xəstəliyim ağırlaşdı. Ona görə bir də gedə bilmədim başqa bir mağazalara baxmağa. İstəyərdim ki, hər şey tamam olandan sonra göstərim. Amma tez bazarda bir şeyləri alıb başdan sona eləmək istəmədim. Qəşəng şeylər almaq istədim, ürəyim istəyən şeylər, bəyəndiyim şeyləri. Ona görə də videonu burada tamamlamalı olasıyam bu şəkildə.
Belə yəni ümid edirəm, bəyənmisiniz, ümid edirəm, sıxılmamısınız videoda. Növbəti video bilmirəm nə videosu olasıdır, resept də ola bilər. Yenə də belə də davam edə bilərəm. Çünki biraz halım amanım yoxdur əslində. Bir şeylər də çəkməyə bu aralar biraz itə də bilərəm. Əgər itsəm narahat olmayın, qaydası yəm gücüm, ümid edirəm. Bugün sizdən bölüşmək istədiklərim bu qədər. Növbəti videolarda görüşə dək, sağ olun. Sağlam qalın.